Azərbaycanda könüllərlik. Azərbaycan müstəqillik əldə etdikdən sonra ölkəmizin güclü bir dövlətə çevrilməsində, insanların rifahının getdikcə yaxşılaşmasında könüllər də mühüm rol oynayır. Müasir Azərbaycanda könüllülük sayəsində real inkişaf oğlu öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra başlayıb. 1998-ci ildə Gənclər İdman və Turizm Nazirliyi BMT İnkişaf proqramı və BMT könüllüləri proqramının birgə layihəsi fəaliyyətə başlayıb. 1998-2000-ci illərdə bu proqramın nəticəsi olaraq ölkədə güclü könüllü komandası yaradıldı və könüllülük prinsiplərinin geniş auditoriyaya təbliqinə start verildi. Məndə çox görür hissi dəyirəm ki, bu hərəkətə öz töhfəmi verə bilmişəm. İlk dəfə olaraq Asan Xidmət Mərkəzində könüllü kimi fəaliyyət göstərmişəm və daha sonra ilk dəfə olaraq ölkəmizdə keçirilən 2015 İlk Avropa Oyunları zamanı bir ay könüllü olaraq fərarət göstərmişəm. Könüllü fəaliyyətimi Azersel Mobil şirkətində davam etdirmişəm və bu işimdən böyük zövq almışam. Son olaraq isə Azərbaycanda keçirilən möhtəşəm idman yarışı olan Bakı 2017 IV İslam Həmrəyliyi Oyunları zamanı böyük gürur hissi ilə könüllü kimi iştirak etmişəm. Və bu çox sevinərci haldır ki, dövlətimiz könüllərə verdiyi dəyəri göstərərək bu ili könüllülər ili elan edib.